gördüyü həftənin düz ortasındayıq və mənimlə sosial şəbəkə fəalı influencer, demək oq, birlikdə çərşənbənin nöqtələrini qoyacağıq. Üzərində dayanacağımız əsas suallar isə bunlardır. Sıxılmış imza, Paşinyanın çəkdiği qolun qrafolooji təhlili nədən xəbər verir? Bağlı qapılar açılanda, niyə sanki Əliyevlə Putin dağdan, Paşinya isə arandan danışırdı? Paşinyanın çantasında nə var ki, içindən heç nə götürməyəcəyi halda belə özü ilə ali səviyyəli görüşlərə dadılır. Bunu bilmək üçün cəmaal sənin verişinə baxmalıdı bəyəm. Hamı bilir də Paşinyanın çantasında nə var? Çubur, bir də ola bilsin duzluqiyar. Həqiqətən maraqlıdır, o çantada nə var idi və niyə paşınyan onu yanında gəzdirdi? Hollywood filmlərində məşhur klişe kadr var. Amerikanın yaxud Rusiyanın prezidenti hər hansısa gedəndə yanındakı agentlərdən biri nüvə çamadanı daşıyır. Burda tamamilə aydın məqsədi var. Birdən qəfildən ölkəsinə nüvə zərbəsi endirilərsə, super dövlətin başçısı durub qaçaqaça -qaça raketlərin idarə pultuna getməlidir axı. Qırmızı düymə hər yerdə əlin altında olmalıdır. Amma Ermənistan nüvə dövləti deyil axı. Onun baş naziri dən çantasında bu qədər vacib nə ola bilər ki, onu gətirib danışıqlar masasının yanına qoysun. İkisini bayaq dedim də, çubuş və duzluq yer. Azdırsa birini də əlavə edeyim. Karlbasa. Özü də servelat. Belə havada bilirsən çubuşla nə gedər? Hardan biləsən, yum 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 yum. Əslə e, daha maraqlı eləyən nüanssə budur. Əgər o çantada doğrudan da yüksək səviyyəli danışıqlar masasına gətiriləcək qədər vacib və əhəmiyyətli nəsəvardısa, bəs niyə Paşinyan ondan istifadə eləmədi? Real Novosti agentliyinin hələ görüş əsnasında e, Twitter akkauntunda belə bir twit paylaşılmışdı. Danışıqlardan lap əvvəlində Paşinyana çantasını gətirdilər. O çantaya baxdı, içində nə isə qarışdırdı, amma son nəticədə heç nə götürmədi iki qat maraqlıdır. Bəlkə hər halda nəsə götürəcəyimiş, amma çantaya baxanda məlum olub ki, yadından çıxıb İrəvanda qalıb. Qəribədir ki, Nikol Vavayevic Münhendə cənab İlham Əliyevlə debata çıxanda da həmin o çantanı gətirib onun stulunun yanına qoymuşdular, amma onda da heç nə götürməmişdi və qaranlıq qalmışdı ki, bu sirli, mürəbbəm, əsrarlıq portfelin içində axı nə var? Onu bilmək asandı. Yəqin yenə yə deyəcək ki, çubuq və xiyar. Yox. Münhennə də portfelin içində kokişn büro vardı. Biraz da əvvələ getsək Paşinyan mənim addımım hərəkətini yaradıb görüş eləyəndə çiyinində çanta vardı ha. Bax o Münhennə də və Moskvada gördüyümüz elə həmin o çantadır. Sadəcə təkamül eləyərək portfelə çevrilib. Mən jurnalist olaraq həmin hadisələri də izləirdim, amma o vaxt da çantanın içindən nəyinsə çıxdığını görməmişdim. Demək onun praktik əhəmiyyəti yoxdur. Bu halda 2 varianta baxmaq lazımdır: imic və psixoloji əhəmiyyətinə. Hərçənd bunların da birincisini kənara qoyuruq, çünki dövlət başçısının ali bir görüşdə əyilib çantasında quru dalanı peşnə götürməməsi onun imicində yumşaq desək, müsbət xəllər əlavə eləmir həmin səhnədə Paşik ev tapşırığını yazmadığından dəftərini çantasından çıxarmamaq üçün onu güya evdə unutduğunu və həttasa da tapmadığını imitasiya ediyən pis şagirdə bənzəyirdi. Eh, nostalji. Uşaqlıqda o qədər başıma gəlib ki, elə ona görə böyüyüb bloqer olmusam da, əsas odur ki Jurnalist oğlumamşam. Yaxşı, əsəbləşmə. Hə, deməli qalır həmişə hər yerdə çanta ilə getməyin psixoloji anlamı. Paşınıyanı mücahid eləyəndə asanlıqla görmək olur ki, o hazırlıqsızdır. Bu səviyyədə görüşlərdə də, bu miqyasda problemlərin həllinə də. Elə bil rayon şahmat olimpiadalarında yaxşı nəticələr göstərəcək səviyyədə bacardığı olan biri qəfildən gəlib dünya çempionatına düşüb. O mövzuları bilmir, özünü adekvat aparmağı bacarmır, amma bu zaman göstərmək istəyir ki, həqiqətən çox çalışır, ciddi problemlərlə məşğuldur, iş güclə son dərəcə yüklənib, hətta səfərlərdə belə işləyir. Bunu göstərməyin ən yaxşı yolu yanında bir portfel gəzdilməyidir. Təxminən bilirsizmi nə oxşuyur? Yadınıza salın, bax bu səhnəni mütləq hamınız görmüsünüz. Toyda bəyin əmisini və ya gəlinin dayısını çağırırlar ki, söz desin. Bu adam adətən nəslin ən imkanlı nümayəndəsi olur. Çıxıb mikrofonu götürüb danışanda pəncəyənin ətəyi aralanır və biz görürük ki, onun kəmərindən bir topa açar sallanıb. Topada açar o qədər çox olur ki, görənlər dərhal düşünürlər ki, görəsən bunlar nəyindir? Bükanın, anbarın, maşının, bağın, bir sözlə adam bütün daşınan və daşınmaz əmlakının açarlarını bir topaya yığıb kəmərindən asaraq özü ilə toya gətirib. Niyə? bu hərəkətin psixoloji açması var. O ətrafa işgücü adamı, bu qədər daşınan və daşınmaz əmlakın yəsi olduğu haqqında mesaj ötürmək istəyir. Bəlkə heç özü də bilmir, alt şuurunun diqqəti ilə eləyib, amma hərəkətin anlamı budur. Eyni ilə Paşinyanın dəhli olmadığı hər yerdə portfellə getməsi də eyni psixoloji xarakterli davranışdır. O təhtəl şuurən göstərməyə çalışır ki, başı çox qarışıqdır, hər yerdə işləyir, məşğul olduğu problemləri konspektləşdirib qeydlər eləyir, bir sözlə kompetent yoldaşdır. Əslində isə o portfeldə nə var, bunu Allah bilir. Əgər çubuş, duzluq yeyər, qalbasa versiyaları sənə bəs eləmədisə, onda birini də mən deyim, söhbəti bağlayaq. Saçaqlı pendir. Bot. Madam ki, söhbət psixologiyadan düşüb, gəlin Paşinyanın imzasında analiz eləməyə çalışaq. Belə bir təlim var qrafologiya. O insanın xəttinə, xüsusilə də imzasına əsasən xasiyyətini öyrənməyə çalışır. Biz Moskvada imzalanan sənədin sonuna baxanda çox maraqlı bir mənzərə görürük. Üç nəfərin yanaşı imzaları. 1-ci və 3-cü imzalara baxanda lap aydı gözlədə hiss olunur ki, doğrudan da onların arasında hansısa qrafoloji oxşarlıqlar var. Onlar eyni qəbildəndilər və hətta kimə məxsus olduğunu bilməsəz belə, baxanda deyərdiniz ki, bunu hansısa mənsəb sahibi çəkib. Amma ortadakı imza sanki bu növdən deyil və səhvən gəlib o da düşüb. Gəlin onu qrafoloji təhlil etməyə çalışaq. Gözə ən qabarıq çarpan cəhətlər nədir? Əvvəla ortadakı imzanın qısa və sanki sıxılmış olması. Bu nə deməkdir? Qrafologiyaya aid mətnlərdən oxuyuruq. İmzanın uzunluğu insanın samballı, təmkinli, məşğul olduğu işin mahiyyətinə dərin nüfuz etməyə çalışan inadçıl olmasını göstərir. Əgər imza qısadırsa, onun sahibi hər yerə tələsən, məsellərə səthi yanaşan və dərindən təhlil etməyən, xansız işin üstündə uzun müddət işləməyə bacarmayan və sevməyən biridir. İşə düşmüşükdə, mənim də imzam qısadır. İndi belə çıxır ki, mən də Dayaz, dərindən düşünməyi sevməyən, hər yerə tələsən adamam. Tələb eləyirəm, məsuliyyətli olasan. Bir influencer kimi ciddi xəbərdarlıq eləyirəm. Ona görə bir daha təkrarlayaram ki, qrafologiya elm deyil, sadəcə təlimdir. Yəni elmin metodologiyası, nəzəriyyələr irəli südmək və izah eləmək funksiyaları var. Təlimdə bütün bunlar yoxdur. Bu o deməkdir ki, əgər elm 100% həqiqətdirsə, təlimin həmin göstəricisi daha aşağıdır. Fəqət işləyən və doğru nəticələr verən halları da olur. Bu halda deyəsən, məhz o haldır. Paşinyanın imzasındakı digər maraqlı cəhət hərflər arasındakı məsafədir. Onlar bir-birlərinə yapışıblar. İbtidai sinif müəllimlərinin dili ilə desək, bir-birinin qarnına giriblər. Qrafologiyaya görə bu imzasındakı hərflər bir-birinə çox yaxın adamlar, adətən simic və xəsis olurlar. Hədlər aralı olan da isə əksinə Üçüncü xarakterik xüsusiyyət sizə imzadakı şaqullu xətləridir. Bu simvolik olaraq baryer, səd, toğumus deməyidir. Əgər insan imza qoyarkən şaqullu xətlərdən istifadə eləyisə, bu onun fiziki və zehni fəaliyyətində ləngimələrin, duruğmaların mövcudluğu kimi yozulur. Şaqullu xəttin harada olması da əhəmiyyətlidir. Əvvəldə olanda bu fantaziyanın zəngin olmamasını, sonda olanda başladığı işi sona çatdırmaməyə işarədir. Paşinyanın imzasında vertikal xətlər düz ortada çəkilib. Grafologiya təliminə görə bu fikirləri reallaşdırmağı bacarmamağa, ideyalarla işlər arasındakı səddə işarədir. Və bir də imzanın qrafik ahəngdarlığı, axıcılığı anlayışı var. Belə imza insanın istedadından, intellekt və mədəniyyətindən xəbər verir. İmzanın ümumi ahəngi və axıcılığı yoxdusa, əksinə. Yaxşı. Keçək əsas məsələyə altında bu imzalar qoyulan sənədin özü bəs nədan xəbər verirdi. Sən güya siyasi şəhscisən axı, qrafoman, e, qrafoloq deyilsən. İmzalanan sənədə və verilən bəyanatlara əsasən fikri güdürsək, Moskva görüşü bir əsas məsələnin həllinə xidmət etməli idi. 10 noyabr anlaşmasının 9-cu bəndində göstərilən kommunikasiyaların açılması. Bunun nə demək olduğunu Azərbaycan prezidenti İlham Əliyev Rusiyalı həmkadı Vladimir Putinlə iki tərəfli görüş zamanı belə izah etdi. Bu bəyanat bizim regionda tamamilə yeni vəziyyət yaranmasına, nəqliyyat kommunikasiyalarının bərpasına yönəlib. Bizim üçün bu böyük əhəmiyyət kəsb edir. Çünki beləliklə 30 ildən artıq müddətdən sonra Azərbaycan Ermənistan ərazisindən keçən nəqliyyat kommunikasiyaları vasitəsilə Azərbaycan Respublikasının Naxtəvan Muxtar Respublikası ilə əlaqə imkanına, Ermənistan da Azərbaycan ərazisindən keçməklə Rusiyaya, İranə dəmir yolu çıxış imkanına malik olacaq. Biz həmçinin Naxtəvan Muxtar Respublikası ərazisindən keçməklə Türkiyə bazarına çıxış əldə edəcəyik. Türkiyənin və Rusiyanın dəmir yolu arteriyaları birləşəcək. Yəni bu bəyanat çox böyük perspektivlər açır və əminəm ki, bizim bu gün yaratdığımız işçi qrupu səmərəli işləyəcək. Layihələrin reallaşdırılması barədə bizə vaxtaşırı məruzə edəcək. Orda bir deyil, bir neçə layihə var. Əminəm ki, onların hamısı reallaşacaq. Bu o deməkdir ki, Azərbaycan hələ Qaraqabax işğalında olarkən kommunikasiyaların bağlı vaxtında artıq regionun nəqliyyat qovşağına çevrilməyi bacarmışdsa, indi həmin də olub qat-qat artacaq. Nüfuzu, əhəmiyyəti və gəlirləri də buna uyğun olaraq yüksələcək. Ermənistan də hələ Azərbaycanın iqtisadi asılılığına düşəcək, çünki Rusiyaya gedən yolu bizim ərazidən keçəcək. Üstəlik, Azərbaycanla Türkiyənin arasında həm iqtisadi dövrüyyə artacaq, həm də gediş-gəliş asanlaşacaq. Yəni bu bəyanatdan ən çox udan tərəf Azərbaycandır. Amma digər tərəflər də uduzmurlar. Kommunikasiyaların açılması hamının xeyrinədir. Ona görə də əsla inandırıcı deyil ki, bu məsələ 4 saat süren müzakirələrə səbəb olayıdı. Məs bu bənddir, güman ki, dövlət başçıları mübahisə etmədən razılaşdırıb və imzalayıblar. Onda həmin o 4 saatda orada nə danışılıb? Axı ah, bəyanatda da, verilən açıqlamalarda da ancaq yolların açılmasından bəhs olunurdu. Bir istisna ilə və danışıqların ümumiyyətlə diplomatiyanın qaydalarını yenə də paşinyan pozdu. Niyəsinə aydınlıq gətirməyə çalışacaq, amma öncə Rusiyanın nüfuzlu Kommersant qəzetində yazdığı vacib bir detalə diqqət eləyək. Aldə etdiyimiz informasiyaya görə, danışıqlar başlamazdan əvvəl Erməni tərəfi hansızsa sənədi imzalamaqdan və bəyanat verməkdən qəti şəkildə imtina edirdi. Amma sonra bəlli oldu ki, sənəd hər halda imzalanıb. Demək, Moskvada Paşinyan rəhmətmək o qədər də çətin olmayıb. Paşinyan bilirdi ki, təkcə sənədi imzalamaq onun üçün məğlubiyyətdir, çünki Moskvaya gələndə ölkəsində başqa vədlər vermişdi. Ən azından Azərbaycanda qalan erməni əsirlərin qaytarılmasında hansısa bir əllişə nail olmalı idi. Amma bu məsələyə heç toxunulmadı da. Görünür, Vavayevicinin görüşdən sonrakı bəyanatlar mərhələsindəki cığallığı həm də bununla bağlı idi. Bağlı qapılar arxasında danışmaq nə demək idi? O demək idi ki, aparatlar müzakirələr ictimaiyyətə açıqlamaq üçün deyil. Sonda öz aramızda razılaşdırırıq ki, nəyi deyirik, nəyəsə ümummətlə toxunmuruq. Bu diplomatik danışıqlarda bir nömrəli qaydalardandır. Ona görə media açıqlamalarında İlham Əliyev də, Vladimir Putin də təxminən eyni məsələlərə toxundular. Fikir verim, Putin müsbət notlarda danışır. Bugünkü görüşü son dərəcə vacib və faydalı hesab edirəm. Çünki razılığa gələ bildik. Və bölgədəki vəziyyətin inkişafına dair birgə bəyanat imzaladıq. İqtisadi əlaqələrin qurulması, infrastruktur layihələrinin inkişafı üzrə konkret addımlar nəzərdə tutulur. İlham Əliyev də həmçinin Rusiyalı həmkarı ilə təxminən eyni kontekstdə əsasən pozitivə köklənmiş fikirlər səsləndirdi. Biz nəticə gəldət etmək, sentyabrda, noyabrda baş vermiş hadisələrə yekun vurmaq əzmindəyik. Bu gün imzalanmış bəyanat bizim niyyətlərimizə dəlalet edir. Ona görə ki, hərbi əməliyyatların dayandırılması yükümlərinə dair bəyanatın bir bəndi nəqliyyat kommunikasiyalarının bərpasına aidd idi. Bu sahə regionun inkişafına böyük dinamizm gətirə, tərkəsliyi mükəmməldə bilər. Məsələ təxminən aydın oldu. Liderlər 4 saat ərzində nədən danışıblarsa, nəyi müzakirə ediblərsə, Sonda belə anlaşıblardı ki, publikaya müsbət məqamlar, razılaşmalar haqqında məlumat verəcəklər. Müzakirə və mübahisəyə səbəb olan digər məsələlər isə öz aralarında qaldı və ona toxunmullardı. Fəqət bircə Paşinyan bunu pozaraq ümumi kontekstlə qətiyən uyğunlaşmayan bir açıqlama verdi. Təəssüf ki, bu münaqişə hələ nizamlanmayıb, münaqişə qalır. Əlbəttə biz atəşkəs rejimini təmin etməyə nail olmuşuq, lakin hələ həll edilməli olan çox məsələ qalır. Bu məsələlərdən biri Dağlı Qarabağın statusu məsələsidir. Əlbəttə Ermənistan atəti Minsk qrupunun həmsədrlik çərçivəsində o cümlədən bu məsələyə dair danışıqları davam etdirməyə hazırdır. Ümumi baxanda nə olur? Həm Əliyev, həm də Putin münaqişənin artıq bitdiyindən, tarixhə qovuşduğundan danışır və göstərirlər ki, indi liderlər irəli baxırlar, əməkdaşlıq imkanları yaradırlar. Bu əsnada Paşinyan Böyürdən çıxıb deyir ki, yox, münaqişə hələ qutarmayıb. Sanki iki lider tamamilə ayrı məsələlərdən danışılırdı. Paşinyan isə o söhbət zamanı yatıbmış, sona yaxın ayılıb və yoxlu-yoxlu mövzunu dərk eləməyə rəğayib ki, aşıq bir ağızda koroğuldan oxu. Mən deyəndə ki, partvelin içində çubuş var, sözümü gəlibçiliyə salırdın. Yəqin görüş vaxtı vurubmuş da, yoxsa özünü niyə bu vəziyyətə salsın ki? Konteksti təhlil eləyəndə belə bir situativ model alınır. Bağlı qapılar arxasında danışıqlar zamanı Paşinyan deyib ki, Qarabağın statusunu müzakirə edək. Amma Əliyev və onunla razlaşan Putin bildirdi bilər ki, xeyr, o mövzuya toxunmurduq, status falan da olmayacaq. Amma Paşinyanın vəziyyəti yaxşı deyil axı. O ölkəsində daxili auditoriyanı sakitləşdirməyə yönəlmiş nələrsə deməlidir. Yəqin bunu liderlərə izah eləyib, cavab da belə olub ki, özünü axmaq vəziyyətə salacaqsan. Elə də oldu. Regionda kommunikasiyaların açılmasına həsr olunmuş razlaşmanın fonunda durub Ermənistan ATƏT-in Minsk qrupu çərçivəsində danışıqları davam etdirməyə hazırdı. Demək, axmaq vəziyyətə düşmək idi. Bunun ayrı adı yoxdur. Hərçənd Paşinyanın Moskvaya gələndə ölkəsindən necə çətinliklə çıxdığını nəzərə alsaq, tamamilə mümkündü ki, başqa halda onu sadəcə geriyə buraxmaya da bilərdilər. Buna görə də daxili auditoriya hesablanmış belə sözləri deməyə məcbur idi. Ağə indiki Ermənistan hökumətinin söykəndiyi yeganə ideoloji tezis budur ki, düzdür, biz müharibəni uduzmuşuq, amma Artsaxı tam itirməmişik və onun müstəqilliyi istiqamətində çalışmalarımız davam edir. Bu tezisdə Paşinyan hökumətindən əlindən çıxsa, Ermənistanda siyasi böhran idarə olunmaz şəkil alar. Bunu isə heç kim istəmir. Ona görə də Qarabağın statusu məsələsində hələ ki sadəcə susmaq daha məsləhətli taktika kimi görünür. Amma Paşinyanın daxili auditoriyaya ünvanlanmış bəyanatlarının effekt verdiyini demək də çətindir. Hər halda bu reaksiyalardan da sezilir. Ermənistanda Moskva görüşünün nəticələrinə belə yanaşılırlar. Edvin Malkuyan, İşıqlı Ermənistan Parlament fraksiyasının rəhbəri. Moskvada erməni gündəliyi iflasa uğradı. Ermənistan üçün gündəmin prioritet məsələsi əsirlərin qaytarılması idi. Amma imzalanan sənəddə əsirlər barədə bir kəlmə də yoxdur. Siqran Abrahamyan, ekspert, Anaket Analitik Mərkəzinin rəhbəri, Azərbaycan və Rusiya Moskva görüşündən istədiklərini aldılar, ancaq Ermənistanın məsələləri həll olunmadı. Arman Abovyan çiçəklənən Ermənistan müxalifət fraksiyasının üzvüdür. Moskvada keçirilən görüşdə Erməni tərəfi üçün əsas məsələ olan əsirlərin qaytarılması həllini tapmadı. Türkiyə və Azərbaycan isə Ermənistan ərazisində bağlantılar yaratmaq arzularını reallaşdırdılar. Məgər bu bizim üçün qələbədirmi? Mikayel Melkumyan, Çiçəklənən Ermənistan fraksiyasının üzvü, Moskva görüşü göstərdi ki, məğlub lider heç bir ciddi məsələ üzrə danışıqlar apara bilməz. Ermənistanı uduzdurmaq siyasəti davam edir. Mikayel Minasyan, Ermənistanın Vatikandakı keçmiş səfiri, Nikolun planı var. O, Azərbaycan və Türkiyənin maraqlarını yürütmək üçün hakimiyyətə gəlib. Görünür, deyir ki, Mi Paşinyanın diplomatik etiketini və oyun qaydalarını pozmasının ona elə də xeyri dəlməyib. Ermənistan həqiqətən də qarşısında duran cari məsələlərin heç birindən ayıl ola bilmədi. Bəs Azərbaycan necə? Moskva görüşü hədəfəsində bizi narahat edən başqa hansı məsələlər vardı və onlarla bağlı razılıq əldə olunubmu? Moskva görüşündən qabaq Azərbaycan cəmiyyətini düşündürən na rahat elyən, yox məni düşündürən. Çünki Ermənistandan fərqli olaraq bizdə lidyədə tam inam mövcud olduğu üçün cəmiyyət narahat deyil. Bir neçə məsələ var idi. Onların biri Rusiya sülh məramallarının Qarabağda həyata keçirdiklərində missiya zamanı bəzən Azərbaycan tərəfi yumşaq desəy qəni etməyən davranışlara yol vermələri idi. Buna Moskva səfərindən öncə keçirdiyi müşavirədə dövlət başçımızla toxunmuşdu. Nəticə nə oldu? Rusiyanın sülh məramalı qrupu Hər iki tərəf qarşısında köhdəliklərini tam şəkildə yerinə yetirir. Rusiya sülh məramlı missiyası öz işini səmərəli şəkildə yerinə yetirir və 2 ay ərzində kiçik insidentlər istisna olmaqla narahatlıq üçün ciddi əsas olmayıb. Diplomatik dildən tərcümədə bu o deməkdir ki, biz sülh mədamlılar məsələsini müzakirə etmişik və hər iki tərəf qanə olub. Heç bir əlavə xüsusi də gərək yoxdur. Digər bir dəgərlik Azərbaycan-Ermənistan sərhədlərinin demarkasiyası ilə bağlı idi. Bu məsələyə Putin giriş nitqində toxunsa da yekun bəyanatda üstündə durmadılar. Demək ki, həmin istiqamətdə xüsusi bir dəyişiklik hələ anlaşılmayıb və proses olduğu kimi davam edəcək. Bu isə əks Erməni tərəfinə narahat eləyir. Çünki onlar bir gün Google Maps və GPS vasitəsi ilə həyətlərinin ortasından sərhəd xəttini keçəcəyini düşünmədən yaşayıblar. Fəqət indi həmin gün gəlib Vaşenia Moskva yolu atışanda Ermənistanın mediasında və sosial şəbəkəsində ən çox təkrarlanan sual budur. Görəsən indi nəyi verib qaydacaq? Ümid eləyirik ki, suallarına cavab tapıblar. Biz isə prosesləri izləməkdə və önəmli olanların təhlilinə çalışmaqda davam edəcəyik. Şənbə günü Azvision-un analitik buraxılışında görüşərik, hələlik isə məhəbbət olun.